Şaban adı nə deməkdir? Şaban şöbə. Şöbə. İnnəmə summiyə Şaban. Şaban Allah'ına göre Şaban deyib ki, ruzinin bölündüyü, şöbələndiyi, yəni bölündüyü günlərdir. Yəni o günlər mənəvi vaxtlı ruzlərimiz bölünəcək və paylanacaq. Peyğəmbərimiz buyurur, Şəbanu şəhri, Şaban mənim ayımdır. Şəbanu şəhri. Peyğəmbər ünsiyyət qurmaq istəyənlər bu ay fürsətdir. Şəhr Ramazan Şəhrullah. Ramazan ayı Allah'ın aidir. Fəmən samə yəvmən. Kim o günü oruç tutsa bir gün, Şabanda bir gün oruç tutsa min şəhri, kuntu şəfiəhu yəvməl qiyamə. Kim Şabanda bir gün oruç tutsa, qiyamət günü onun şəfaətçisi olaram. Mən ona şəfaət edirəm, əlindən tutaram. Və mən samə səlasətə əyyamin min şəhri. Kim üç gün oruç tutsa Şabanda, nə olacaq? Qilə ləhu, ona deyərlər, istənifil əməl. Daha günahların bağışlandı. Yenidən başla. Üç gün. Nəsib olsun. Vəstənifil əməl. Başla. Bismillah. İndi haqqını istər ama insanların haqqını istər. Allah. Öz halallığını. Xeyri nədir? Baxın, xeyri çox lazım olan bir şeydir. Əmirül müminin buyurur. Soğmu Şəban. Şəban ayının xeyirlərindən biri budur. Yuzhib bir vəsvası sədir. Vəsvəsəni uzaqlaşdırar səndən. Hərdən vəsvəsə olur. Mən işitmişəm, əqidəvi mövzuları deyir, gəlir mənə vəsvəsə ki, bəlkə Allah yoxdur. Dəst namaz alanda görsən, 50 dəfə dəst namaz alır. Allah uzaq alınsın, qüsülü 1 saat alır. Cəmaat bunu gözləyir, bu dəst namazı qutarsın, 2 saat. Alabim, baxırım, bax bir dənə gör, başım məhz çəkmişəm, yoxsa yox, biri baxır, cinsini çağır. Da qutar da, Allah sənə kömək olsun, 50 dəfə niyə baxdırsan cəmaata? Buna deyilə vəsvəsə, Şabanın xeyirlərindən biri budur. Yüz hip aradan qaldırır, nəyi? Qəlbdə olan vəsvəsələri, əməli bir dərzdir, əməli bir şeydir ya. Bəla bilil qəlb. Qəlb pərişanlığını aradan qaldırar Şaban ayı. İnsanın bənə pərişan olur, narahat ruhu sıxılır eləyirəm. Deyir, Şaban ayının orucunun xüsusiyyəti budur. Bir şəxs deyir ki, qulaq olsun, gəldim deyir, soruşdum İmam Sadiq aleyhisselama, adı Davuddur. Səaltu Əba Əbdillah aleyhisselam. İmam Sadiqdən soruşdum, ən soğum Rəcəb, Rəcəb ayının orucu haqqında. Fəqalə, qayıtdı, eynə əntum soğum Şaban. Təxminən sözün mənası budur. Heç Şaban haqqında soruşmursunuz. Mən fikir vermişəm bir şeyə. Rəcəbə başlayanda hamı şövqlə başlayır. Şabanda biraz elə bil azalır vəziyyət. Rəcəbdə çox oruç tuturlar. Şaban gələndə elə bil keçir kənara biraz. Təxminən o dönəmdə də belə şeylər hiss olunurmuş. İmam Sadiq dedi, siz Rəcəbdən soruşursunuz, Şabana niyə soruşmursunuz? Şaban orucu haqqında sual vermirsən mənə. Faydası nədir? Mən qayıtdım ki, fəqultu və məs səvabu mən samə yəvmən. Bir gün Şabanda oruç tutsalar, yenə nədir əcri? İmam buyurdu ki, fəqal əl-cənnə vallah, and olsun Allaha, bir gün hələ cənnət alarsan. And olsun Allaha, vallah. Mən samə minhu yəvmin, kim ki gün tutsa, kənə min rufəqain nəbiyyin və sıddiqin yəvməl qiyamə. Qiyamət günü sıddiq insanların, peyğəmbərlərin rəfiqi olar, dostu olar. Dostun kimdir qiyamətdə? Peyğəmbərdir, nəbidir. Əməlləri nədir? Bax, oruclar haqqında dedim bir kəlmə, əməl haqqında deyirəm sizə. Ən mühüm əməllərindən biri budur. Ən fəzilətli əməl buyurur. Əs-sədaqə vəl-istiğfar. Şəban ayında nə qədər sədaqə çıxart, çox çıxart. Nə qədər sədaqə verirsiniz, bir də çoxlu istiğfar elə söz, tövbə elə söz nə gözəl. Tövbələrdə deyim hansı tövbələrdir. Bir tövbə budur. Hər gün 70 dəfə Şaban ayında. Əstəğfurullahəlləzi. Allahım, səndən bağışlanmaq istəyirəm. Lə iləhə illə huvə. Səndən başqa məbudum yoxdur ki mənim. Ər-Rəhmanur-Rəhim. Sən rəhmansan, rəhimsən. Əl-Həyyülü-Qayyum. Həysən, dirisən, qayyumsan və ətub eləyək. Mən sənə tərəf dönüş edirəm. Mən istiğfar eləyirəm. Ər-Rəhmanər-Rəhim, Əl-Həyyəl-Qayyum və ətub eləyək. Kim bu zikri min dəfə desə, Peyğəmbər buyurur, mən qalə fi Şaban əlfə mərrə. Min dəfə bu zikirdir. Hansı zikirdir? La ilahə illəllah və la nə'budu illə iyyəh müxlisinə ləhuddin və ləv kərihəl müşrikun. Bu zikir min ilin ibadəsinə bərabərdir. Fihi səvabun cəzil. Çox savablar var bu zikirdə.